Vaxtınız xeyir. Mən Quliyev Cabir Qurbanoğlu Vergilər Nazirliyinə qanunsuz olaraq işdən kənarlaşdırılmışam. Bu mənim ikinci müraciətimdir. Deməli, bu mənim işdən kənarlaşdırılmanın əsas səbəbkarı Vergilər Nazirinin müavinətinin Elin Layıq Qaynıl, Cənab Nazirin köməkçisi Anar Mahmudov, Vergi Cinayətçilikləri Araşdırması Departamentinin rəis müavini Xaliq İskəndərovdur. Bu şəxslər bir qrupa yaradaraq, Cənab Nazir, sizin bəlkə də neçə ildə onlarla işləyirsiniz, amma o hər bir insan tanımaq üçün belə bir misal var ki, qardaşını tanıyırsan, deyir, yoldaşı olmamışam. Bu insanlar çox məkirli insanlardır. Gələn gündən bu insanlar, deməli, bizi çıxardığında 39 nəfər çıxartdılar, ondan 20 nəfərin qaytarıblar. 20 nəfər qaytarılan insanlar hamısı tapşırıqla. Təsəvvür edin ki, 2 nəfərə görə Rusiya milyonçularla kimisə bunlara çıxmışlar, adi bir inspektor işinə görə onları işə qaytarmışlar. Yerdə qalanların ikisini Anar Mahmudov qəbul edir. Keçmiş Vergilər Naziri Fazil Məmmədov, Allah onun şəfasını versin. Onun dövründə 15 il mən bilmirdim ki, Vergilər Nazirinin köməkçisi kimdir. Bu Anar Mahmudov, bilmirəm indi çox istəklidir, nədirsə, elə bir məhəbbətə layiqdir ki, bu hər yerdə nə sözünü deməli dalı qabağı kəsmədir, qılıncının qabağı da kəsir, arxası da kəsir. Və mən müraciətim əsas Cənab Nazir sizədir və mənim anam yenə məndən xəbərsiz. Çox adam deyir ki, xəbərin olub, heç deyil, mümkündür. Mənim anam elə bir insandır ki, o heç nədən, heç kimlə heç nə soruşmur. Qəbələyə getmişdi bir yaxında Cənab Nazir sizin qəbulunuza, orada ona şərait yaratmamışlar və Fikrət adında bir nümayəndə Vergilər Nazirini tanımıram, kimdir, yəqin ki, o da mənim səsim eşidər. İndi mən sizə bunların əməlləri haqqında qısa danışım. Bilin ki, sizin yoldaşlarınız kimlərdir. Deməli, 2018-in ilk günündə Grant Gossip'da yoxlama açılır. 90 nəfər əmək müqavirəmizin işçi aşkar olunur. Sənət götürmə, gecə saat 11-də sənət götürmə olunur. Mən etiraz bildirirəm, qara siyahıya düşürəm. Audit yoxlaması açılır. 3 milyon 400 min büdcəyə çatası məbləğ, hansı ki, audit yoxlaması yekunlaşır. Neçə aylar orada yoldaşlar zəhmət çəkirlər, göndərilir nazirliyə. Nazirlikdə yəqin ki, Mətin Eynullayev məkirli siyasəti yerinə yetirir. Kimisə xahiş edəndən sonra bu məbləğ yenir 1 milyon 70 minə. Bizə təzdən gətirirlər axtı qol çəkin. Mən qol çəkmək istəmirəm, yenə qara siyahıya düşürəm. Təsəvvür edin, 2 milyon 300 minlər artıq büdcə çatası məbləğ kənarlaşdırılır. Bunların səyi ilə. İyun ayında yoxlama olur, aksiz markası ilə markalamadan araq sigaret Sumqayıt şəhərində. Yenə Anar Mahmudov, mən orada görmüşəm Anar Mahmudovu. 4 nəfər özü ilə qoçu dəstəsi gətirir, heç bir qərar olmadan. Bütün deməli, ev, maşın, qaraj, bağ evi hamısını yoxlamalar keçirir. 150 minlən artıq orada deməli, sigaret aşkar olunur. Həmin sigaretlər heç bir siyaha aparılmadan. Mən özüm olmuşam Sumqayıtda Mehrəliyev Teymur Mahmudoğlu. Və o da demişdi ki, küllü miqlərdə bahalı siqaretlərim yoxa çıxmışdı. Deməli, gətirir, yığırıq, təhvil verdik. Aradan bir gün keçir, ailəm qarışır bir-birinə. Ana Mahmudov gəlir. Ana Mahmudova da görə bir gün 8 mərtəbəli binanın lifti dayanır. Orada Cənab Nazir müşavir olula. Deməli, akarsa aydın olur ki, 20 blok malış mal bura gəlir bura. Biri 20 manatdır həmin malış mal buranın. Anar Mahmudov gəlir ki, onları rahat götürsün, baxır ki, yoxdur onlar. Aləm qarışır bir-birinə, aydın olur ki, orada bir şöbə rəisi var, kimlər var, onlar götürüblər. Bunun hamısı Xaliq İskəndərov bilir deyil. Amma bunlar elə bir ki, bu məsələni ört bastır elədilər, o şöbə rəisində gücləri çatmadı. Çünki bunlar zəifin qənimidirlər. Bu hansı ki, işdən kənarlaşdırılan, heç bir alan bunlar ancaq zəng gözləyirlər, zəngin əsiridirlər. Gözləyirlər ki, kimsə bunlara zəng eləsin, nəyisə eləsinlər, nəyisə qaytarsınlar. Bax, yəni məsələ burdan qaynaqlanır, bunların bu məkirli, çirkin siyasətləri ilə. Yəni, tanıyasınız, biləsiniz ki, bunlar nə yolun qurudurlar. Bizdə şeydə nəzərinizə çatdırım, Cənab Nazir. Bizdə bir departament rəisi var idi, yaxşı səsi var idi. Cənab generalın dəyədə düşmüşdü Fazil Məmmədovun dalınca. Amma Fazil Məmmədov gedəndən sonra müəyyən məsələlər işitdim onun haqqında. Bilin ki, vaxt gələcək bu adamlar heç vaxt sizin dağınızda durmayacaqlar. Bunlar çox etibarsız, əqidəsiz adamlardır. Mən bunlarla mübarizəmi aparıram, 6 məhkəmə işim var, prokuraturaya yazmışam bunların haqqında. Deməli, cinayət məsuliyyətinin inzibat xətanın müəyyən edilib tətbiq edilməsi var idi. Baş prokuroraya yazmışam.
Dövlət vergi orqanının işə qəbulla bağlı müsahibə, test müsahibə qaydalarının araşdırılması barədə, çünki bunlar küllü miqdarda insanlar işə qəbul ediblər bu qaydaların heç birinə əməl etmədən. Çünki mənim oğlum Qulyev Fuad 3 dəfə test imtihanı verir, vergi nazirinə keçə bilməyib. Amma bunlar yüzlərlə adamı işə qəbul ediblər. Bunun haqqında baş prokurora yazmışam, 6 məhkəmə işim var vergi nazirinə bağlı. İndi düzdür, 3 gün bundan qabaq İqtisadi İnzibati Məhkəmədə uduzdum Rüstəm Kərimli. Hakimdir Rüstəm Kərimli, alicənəb adamdır, amma vergilər naziridir də. Bunlar qorxurlar. Rauf Dəşkanın orta işim vardı, təzə hakim təyin olunub. Elə bir bu hakimlər qərar qəbulunu eləməkdə çətinlik çəkirlər. Elə bir vergilər naziri işçiləri də olurlar. Bunları qoyublar ora, ancaq onların ağzını güdürlər ki, görək bunlar bizə birdən qərar qəbul edirlər, bizə pis söz deyirlər, bizə. Yəni, bax, məsələlər budur, cənab nazir. Bir də Fikrət, həmin yoldaş. Biləsiniz ki, sizin iş yoldaşlarınız nə əməllərdən çıxırlar. Məni kimi yüzlərlə adam var ki, işdən kənarlaşdırılıb. Hamısı ailəsinin çörək aparan uşaqlar idi. Nəyə görə onlar kənarlaşdırırsınız? Niyə? Yaxşı işləyirsiniz siz. Mən bütün işlərinizin hamısından agahım var. Nə işlərdən çıxırsınız? Ona görə də cənab nazir, xahiş edirəm bu məsələləri araşdırın. Bilin ki, iş yoldaşlarınız kimdir. İnsanların başına nə müsibətlər gətirirlər. Bunlar haqqında tədbir görün. Diqqətinizə görə minnətdaram.